Baş nazir İrakli Kobaxidze Qurban Bayramı ilə əlaqədar Tbilisi Cümə məscidini ziyarət edib. Kobaxidze bayram münasibətilə ölkə müsəlmanlarını təbrik edib. Hökumət başçısı deyib ki, Gürcüstanda yaşayan müxtəlif etnik və dini mənsubiyyətə məxsus insanlar birgə dinc şəraitdə yaşayıblar. Onun sözlərinə görə Gürcüstanın müsəlman icması ölkənin qurulması və inkişafına mühüm töhfə verir. Baş nazir bildirib ki, Gürcüstan hökuməti də onların fəaliyyətini yüksək qiymətləndirib və onların qayğısına qalır. İrakli Kobaxidze çıxışında müsəlmanları təbrik edib, sülh və əmin-amanlıq arzu edib. Daha sonra dini məsələlər üzrə Dövlət Agentliyinin sədri Zaza Vaşaqmadze də müsəlmanları müqəddəs Qurban Bayramı münasibəti ilə təbrik edib. Gürcüstan Müsəlmanları İdarəsinin şeyxi Hacı Faiq Nəbiyev və idarənin Şərqi Gürcüstan üzrə müftisi Etibar Eminov baş nazirə və digər hökumət nümayəndələrinə diqqətə görə təşəkkür ediblər.